Yəqin ki, bu videonu pulunun qədrini bilənlər üçün çəkirik. Yəni, obyekt alanda professional bilən adamdan alın ki, sabahlarım uduzmayasız. Yaxşı icarəsi olan, qəşəng bir obyekt almaq lazımdır bunun kimi. Gördüyünüz bu obyekt diş klinikasıdır. Qiyməti çox vaxt itirmədən deyirəm, 2 milyon 200 min manatdır. İçərisində 30 dənə otaq var. Bütün əşyalar satış qiymətinə daxildir. Hal-hazırda qəşəng də bir arendası var. Onu da zəng eləyən adamlara özümüz məlumat verəsik. 600 kvadratdır. Ümumi tikilinin sahəsi 600 kvadratdır. İçəridə gördüyünüz bütün əşyalar satış qiymətinə daxildir. Hal-hazırda aktiv şəkildə, bu da rentgen otağıdır. Hal-hazırda aktiv şəkildə işləyən bir klinikadır. Cəmi 2 milyon 200 min manata. Real alıcılardan xahiş edirəm, əlaqə saxlasınlar. Əlimizdə başqa obyektlər də var. Gəlsinlər, baxsınlar, danışaq. 50-60 min manatdan 50 milyon, 70 milyon manata qədər Bakı şəhərində obyektlərin satışı ilə məşğulam. Əlaqə nömrəm 050-070-654-9157. Diqqətiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə like eləməyi, kanala abunə olmağı unutmayın. Hələlik.